Salam, Otaylı Butaylı Azərbaycan, salam dəyərli televiziya izləyiciləri, zamanında proqramının növbəti buraxılışı efirdədir. Zaman dayanmaq bilmir, zaman sürətlə dəyişir. Onu idarə etmək isə bizim öz əlimizdədir. Odur ki, biz həmişə istənilən vəziyyəti anında, məqamında dəyərləndirməli və zamanında addımlar atmalıyıq. Zamanında atılan addımlar isə bütün uğurların açarıdır. Elə biz də bugün görüşünüzə gəldik ki, daha bir önəmli və aktual mövzunu müzakirə edək və vətəndaşlarımızı, insanlarımızı, cəmiyyətimizi maarifləndirək. Bugün milli şuurun formalaşmasında milli ziyalılara və eyni zamanda elm adamlarına ehtiyac var. Əslində, cəmiyyətin tali yüklü məsələlərini məhz bu kəsim çiyinlərində daşımalıdır və hər zaman cəmiyyətin ziyalı sözünə, ziyalı mövqeyinə ehtiyac olubdur. Amma biz son illərdə baş verən ictimai-siyasi proseslər fonunda gəldiyimiz bir qənaət var. Bugün nədənsə Azərbaycanda ziyalıların mövqeyi heç də aktiv şəkildə hiss olunmur və ya ziyalıların mövqeyi arxa plana keçibdir. Bugün cəmiyyət üçün zərərli fikirləri ixrac edən insanların və müəyyən bir kəsimin cəmiyyətdəki dominantlığı, onların cəmiyyətdəki aktivliyi daha çox diqqət çəkir. Təbii ki, bu da bizim xalqımızın milli mənəvi dəyərlər baxımından formalaşmasına ciddi şəkildə zərbələr vurur. Və ümumilikdə ziyalılarımızın cəmiyyətimizdə gedən proseslərə münasibətdə onların aktiv olmaması, ümumilikdə o proseslərə münasibət bildirməməsi və yaxud da ki, o proseslərdən kənarda qalması yaxın gələcəkdə ciddi problemlərə yol aça bilər. Və bu, nəticə etibarilə cəmiyyətimizin mənəvi baxımdan deqradasiyaya uğramasını sürətləndirə bilər. Çünki cəmiyyətdə ziyalı mövqeyi hər zaman ən həssas məqam kimi diqqətdə olubdur. Və biz hətta 20-ci əsrin əvvəllərində, eyni zamanda 19-cu əsrin sonunda ziyalılarımızın cəmiyyətdəki mövqeyi və ümumiyyətlə ictimai şuura nə dərəcədə təsir etməsini hər birimiz bilirik. Bugün də ictimai fikrin formalaşmasında və ümumiyyətlə cəmiyyətin düzgün istiqamətləndirilməsində ziyalılarımızın baxışlarına, ziyalılarımızın ortaya qoyduğu mövqeyə ehtiyac var. Elə biz də bugünkü proqramımızda ziyalı və ictimai mühit, ziyalı və mədəni dəyərlər mövzusunu müzakirə edəcəyik. Və mən istəyərdim vaxt itirmədən bu önəmli mövzu ətrafında müzakirədə iştirak edən ekspertlərimizi sizə təqdim edim. Nəvai Mətin Beynəlxalq Aktivist Sənətçilər Dərnəyinin Azərbaycan təmsilçisi, Rəsim Komitəsinin başqanı, Azərbaycan Rəssamlar İttifaqının üzvü Nəvai müəllim, xoş gördük. Çox sağ olun, təşəkkür edirəm. Digər qonağımız Elşən Əzim, şair, publisist, Azərbaycan Yazıçılar Birliyinin üzvü. Elşən müəllim, sizi də xoş gördük. Təşəkkür. Və istəyərdim elə öncə sizdən başlayaq. Həm də siz bir pedaqoji fəaliyyətlə məşğulsunuz və hesab edirəm ki, müəllimlər, pedaqoji fəaliyyətlə məşğul olan şəxslər də cəmiyyətin ziyalı təbəqəsinin əsas aparıcı qüvvələrindən biridir. O zaman biz kimlərə əsl ziyalı deyə bilərik? Bugün cəmiyyətdəki ziyalı obrazını hesab edirəm ki, biz formalaşmaqda olan nəslin də diqqətinə çatdırmalıyıq. Buyurun. Təbii. Ziyalılıq elə bir anlayışdır ki, onu, məsələn, hər bir diplomu olan, hər bir müxtəlif vəzifələrdə işləyən, filan adamlar haqqında, hər biri haqqında heç də ziyalıdır deyə bu fikri irəli sürmək olmur. Ziyalılıq adından da göründüyü kimi işıqlı fikir, işıqlı təfəkkür sahibi deməkdir. Yəni, təkcə sən işlədiyin sahədə o işi irəli aparmaqla, işlədiyin sahəyə xidmət etməklə ziyalılıq olmur. Ziyalılıq ümumiyyətlə cəmiyyətin gizlinlərinə, cəmiyyətin qaranlıqlarına işıq saçmaq deməkdir. Və ona görə də hesab eləyirəm ki, ziyalı o adamlardır ki, onlar xalqı, toplumu öz arxalarınca apara bilirlər. Xalqı, toplumu cəhalətdən xilas edə bilirlər. Xalqı bütöv bir, deyək ki, toplumu, hətta kütləni deyək. Çünki kütlə təfəkkürü, kütlə psixologiyası məsələsində kifayət qədər problemli məsələdir. Ziyalı o adamdır ki, bunları o bataqlıqdan xilas edə bilsin. Amma indi sizin də dediyiniz kimi, nə dərəcədə bu mümkündür? Yəqin ki, söhbətin gedişində bu məsələləri də müzakirə edəcəyik. Ancaq
Bak, niyə mümkün deyil? Çünki insanlar, bak, bugün biz burada danışırıq verilişdən və təbii ki, bizə baxanlar da hesab eləyirəm ki, yəni hər bir verilişin özünün bir tamaşaçı kontingenti var. Harada ki, sözümüzü kimlərə demək istəyiriksə, onlar yəqin ki, pul turan çevirəcəklər ki, əşi, bunlar durub ağırlı-ağırlı sözlər danışırlar. Qoy görək, harada bir, nə bilim, bir şov tapırıq. Bu çox ciddi problemdir ki, elə bizə də tamaşa eləyən ziyalılar olacaq və bizim fikrimizlə şərik olacaqlar. Amma o kimə ki sözümüzü deyirik, onlara o sözümüz nə dərəcədə çatacaqdır. Buna görə də məsələ ondan ibarətdir ki, bir qədər bu təbliğatı genişləndirmək lazımdır ki, cəmiyyət ziyalıya hörmət qoysun, cəmiyyət ziyalıya inansın. Bu əsas inam məsələsidir. Bax, bugün cəmiyyət ziyalıya niyə inanmır? Və eyni zamanda Yaşar müəllim, cəmiyyət kimin ziyalı olduğunu anlasın. Kimin ziyalı olduğunu anlasın və ziyalıya inansın. Biz tutaq ki, bir çox işlərini bəyənmədiyimiz, bir çox, deyək ki, bizim müstəqilliyimizi əlimizdən almış Sovet cəmiyyətini bəyənmirik. Da, təbii ki, bu Sovet cəmiyyəti bir imperiyaydı. Amma ziyalıya fərqli bir yanaşma var idi bu cəmiyyətdə. Düzdür. Məsələn, ədəbiyyat adamını da, sənət adamını da, rəssamı da, musiqiçini də haradasa o sosializmi, realizmi deyilən bir metodun içərisinə salmaqla, sənətin vasitəsi ilə o sosializmi təbliğatını yeridirdi. Amma eyni zamanda sənətdə qazanırdı axı. Elə bayaqları verilişdən əvvəl Nəvai müəllimlə bir söhbətimiz oldu. Bizim çox tanınmış şairlərimizdən biri Oktay Rza. Sovet dövründə ilk kitabı çap olunanda bunun kitabını o vaxtı çıxardıblar siyahıdan ki, burada Lenin haqqında şeir yoxdur. Təsəvvür eləyin, axşam Lenin haqqında şeir yazır. Kitab təsdiqlənir. Səhər gəlir həmin kitabın redaksiyasına və oradakı redaktora bir şirinlik verir kitab təsdiqlənəndən sonra. Ha, o Lenin haqqında şeiri çıxarır. Deməli, fikir verin ki, yəni ədəbiyyat da, sənət də, rəssamlıq da qazanırdı. Baxmayaraq ki, həmin dövrü təbliğ eləyirdi, həmin ideologiyanı təbliğ eləyirdi. Amma o təbliğat qoy kitab, bir kitabda bir dənə olsun da. Qalan axı sənət nümunələri idi. Bu baxımdan da ziyalıya bir inam yaranırdı və elə biz tutaq ki, Azərbaycan o Sovet hökuməti dağılan illərdə milli azadlıq hərəkatı ki, başlayırdı xalqımız. Öndə gedən kimləri idi? O xalqın qarşısına çıxıb çıxış eləyən, xalqı həvəsləndirən, xalqı müstəqilliyə inandıran, müstəqillik təbliğatını yayan kimləri idi? Ziyalılar idi. Amma indi bu necə oldu ki, biz bu Sovet cəmiyyəti kimi bir cəmiyyətdə bu ziyalı hörmətini, ziyalıya inamı formalaşdıra bildik. Bax, müstəqillik dövrümüzdə biz bunu itirdik. Niyə? Baxmayaraq ki, imkanlarımız daha genişdir. Daha genişdir və daha müstəqil sərbəst fikirlərimizi ifadə eləyə bilirik. Bax, niyə itirdik bunu? Bax, bu çox sual doğurur və bu suallar hətta belə ritorik sual kimi də səslənir. Ancaq cavab tələb eləyən sualdır. Necə oldu itirdik? Bax, bunun cavabını axtarmaq lazımdır. Harda axtaraq, nədə axtaraq? Yəqin ki, verilişimizin də gedişində bu cavabları axtarmağa çalışacağıq. Təşəkkür edirəm. Rəssam, şair, bir sözlə yaradıcı insan Nəvai Mətinin düşüncəsində ziyalı obrazı kimdir? Bəlkə onu siz fırçayla yansıda bilirsiniz, bəlkə onu sözlə yansıda bilirsiniz. Sizin düşüncələrinizdə ziyalı obrazı kimdir? Yəni, ziyalının məcburdur ki, məhz rəssam olmalı, şair olmalı, musiqiçi olmalı, bu çox da önəmlidir. Sadəcə olaraq, hər bir, onu deyim ki, millətin o mənəvi, milli varlığının qarantı olmalı ziyalılar. O təbliğatınla, öz araşdırmalarından, çıxışlarından. Və bu da təbii ki, məktəb vaxtlarından, deyək, təhsil aldığı vaxtlardan, universitetdən, orta məktəbdən, hətta deyim ki, məktəbə qədər müəssisədən, oradan başlamalı, kök orada, bir növr orada qoyulmalıdır. Bəlkə siz qeyd elədiniz, zaman dəyişir, artıq bu texniki, elmi texniki tərəqqi, belə inkişaf filan, bu inkişaf bəlkə də əslində insanlığa zərəri bir şeydir bəlkə də. Çünki, məsələn, bugün deyək ki, məktəbə qədər 5 yaşında, 6 yaşında uşaq elə bir cizgi filmlərinə baxır ki, orada artıq böyüyəndə o bayevik deyirik də, döyüş filmləri. Ondan da dəhşətli bir səhnələrə baxırlar cizgi filmi səviyyəsində. Və artıq uşaq o formada yetişir.
O tərbiyəni alır artıq. Uşaqlıqdakı o tərbiyəmiz, baxdığımız filmlər, çizgi filmləri, teatrlar falan, onlar tamam başqa mövzu deyil. Orada biraz, deyək ki, sevgi var idi orada, bir rəğbət hissi falan, bunlar var idi. Amma bugün təəssüf ki, indi bəlkə də inkişaf bəlkə buna deyirlər, mən bilmirəm, ancaq deyirlərsə yanlışdır bu. Ki artıq uşaqlar tamam başqa bir formada böyüyür, başqa bir ruhda böyüyür. Eşən bəy dediyi kimi çıxış eləyirsən bir mənəvi bir dəyərlərdən kanalı çevirirlər ki, bəlkə harada bir döyüş səhnəsinə baxsın, döyüş şansına baxsınlar, filmlərə baxsınlar. Və bu da təbii ki, o ziyalıların öz sözünü deməyə mani olan faktlardır. Və ziyalı təbii ki, dediyim kimi, rəssam, bax, fikrimə qayıdım, rəssam olmağı, nə bilim, şair olmağı falan bu çox önəmlidir. Elə ziyalılar var ki, məsələn, mən tanıdığım adamlardan, onun arxasından bir qoşun gedə bilər, bir ordu gedə bilər. Amma elə bir yuxarıda diplomlu, nə bilim, adlı, sanlı deyək ki, titullarla professor var ki, nə bilim, ziyalı var ki, arxasından baxan belə yoxdur. Yəni, bu şeylər çox önəmli faktlardır. Və Eşim mənim, bugün bizim cəmiyyətimizdə nə yazıq ki, düşünürəm ki, bizi ağrıda biləcək çox mənfi tendensiyalar mövcuddur. Amma cəmiyyətə kifayət qədər xeyir verə biləcək, fayda verə biləcək, cəmiyyətin taliyə yüklü məsələlərinə ortaq ola biləcək, cəmiyyətin taliyə yüklü məsələlərinin çıxış yolunu göstərə biləcək, ona işıq yolu sala biləcək ziyalıların ardınca 10 nəfər getmir, ona dəstək nümayiş etdirmir. Bunun səbəbləri nədir? Niyə biz birdən-birə mənəvi baxımdan bu məsələlərə yanaşmamızda kifayət qədər qüsurlara yol verdik? Bilirsiniz, hansı sahədə ki boşluq yaranır, o sahəni tamam başqa istiqamətdən gələn ideologiya doldurur. Ziyalı sözünü demək üçün tribunalar, təbii ki, hamı qəzet yazısı yaza bilmir də, yaxud da müsahibə verəndə maraqlı fikir söyləyə bilmir. Yəni, bu da ziyalıya aid məsələdir. Mətbuat bir qədər elə bil arxa plana keçdi. İndi insanların informasiya almaq imkanları çox genişdir. Yəni, hər kəs öz informasiyasını özü axtarıb tapır. Üzr istəyirəm, Eşim mənim, bugün ziyalının söz deməsi üçün əslində tribuna, o imkan daha genişdir. Daha genişdir, amma insanların, əvvəl tutaq ki, bir neçə telekanal idi, məsələn, yaxud da müxtəlif qəzetlər idi, adamlar gedib qəzet alırdılar, oradan o fikirləri oxuyurdular, yaxud da çevirirdilər konkret televiziyalar, burada da əgər bir ziyalı danışırdısa, bu buna qulaq asırdı. Amma indi insanların məlumat almaq, informasiya almaq imkanları müstəqildir. Yəni, insan əlinə alır telefonu, özünə maraqlı olanı axtarıb tapır. Bir ziyalının dediyi onun üçün o qədər də maraqlı gəlmir. Niyə? Çünki ziyalının dediyini dərk eləmək məsələsi var. O dərk məsələsi problem yaradır. İnsanlar yüngül əyləncələrin ardınca gedirlər. Asan başa düşülən məqamların ardınca gedirlər. Nağılların ardınca gedirlər. Lağlağların ardınca gedirlər. Lağlağların və nağılların ardınca gedirlər. Moizələrin ardınca gedirlər. Çünki elmi bir təhlil çətindir dərk eləmək. Yaxud da ciddi bir şeiri, poetik bir şeiri, burjua ideologiyası var da, sənət sənət üçündür. Sənəti, məsələn, hər adam dərk eləyə bilmir ki, məsələn, götürək Nəvai müəllimin rəsm əsərlərində Şəhriyarın, tutaq ki, şəklidir, aşağıdan qoyubdur Xudafərin körpüsünü. Yəni, bu şəklin təkcə bir portret deyil. Bir var ki, ona baxasın, hə, bu Şəhriyardır. Amma bu portret deyil axı təkcə. Burada ölkənin birləşməsi var. Mənəvi ideoloji yük var. Kifayət qədər informasiya var. Bədii tərəf var. İnsanlar bədii tərəfi çox az anlayırlar. Ona görə də, məsələn, hətta bir dəfə mənim yadımdadır, bir ədəbiyyat müəllimi həmkarımız deyirdi ki, bugün meyxana deyənlər niyə ki, haqqı şairlərdən çox deyirlər. Niyə? Meyxana deyən asan yolla deyir axı. Bunun dediyini başa düşmək asandır. Amma şair, məsələn, onu bədii sözlə deyir, sətiraltı mənada deyir, onu anlamaq çətindir. Yenə bayaq qeyd elədiyim kimi, insanlar informasiyanı almaqda müstəqildirlər artıq. Hər kəs özünə lazım olanı özü tapıb. Yaşam əlim, təşəkkür edirəm. Bir zamanlar ziyalı kimi ölmək şərəf idi, indi ziyalı kimi ölmək dərddir. Bu problemin kökü nədədir? Niyə bugün ziyalı kimi ölmək dərdə çevrilib?
ümummilli dərdə çevrilib, xalq dərdinə, millət dərdinə çevrilib? Belə deyək, bəlkə də əvvəllər ziyalıları dərk eləyən, başa düşən, anlayan, arxasından gedən adamlar var idi deyə. İndi isə o çox təəssüf ki, azalıb. Elşən bəy bu Şəhriyarın partiyatının adını çəkdi. Deməli, çox maraqlı bir faktı, bir cavan bir tanışım. Şəhriyarın partiyatını asmışam otaqdan başım üstündən. Bu da eşidib ki, mənim çoxlu şair dostlarım falan belə var. Və bir sual verdi ki, sən bunu dostun idi. Belə biraz təəccüb elədim, dedim, yox. Deyə, tanıyırdım bunu, uzaqdan heç olmasa. Dedim, yox. Və sual verdi ki, bəs niyə çəkibsən o zaman bunu? Bundan ötürü milli ideologiya, milli mənəvi dəyərlər falan, demək bu faktor yoxdur. Yəni, istənilən bir şeyin yetişməyi üçün, yaranmağı üçün də mümbit şərait olmalıdır. Ziyalının yetişməyi üçün də mümbit şərait nədir? Cəmiyyət. O toxum ora səpir. O yetişməlidir orada. Və təəssüf ki, cəmiyyət bugün o səviyyədə döyür. Ziyalı bugün əkdiyini becərə bilmir. Əkdiyi toxum çürüyür. Bu məsələ bundadır. Ona görə bugün deyək ki, ziyalı bəlkə də çox yerdə sözün deməyə qorxur, çəkinir, bəlkə də artıq bilir o söz işlətməyi. Deyək ki, bizim məsələn vaxtımızda, biz universitet illərində məsələn o mitinglər falan vaxtı idi, Sovet dövrünün axır zamanları idi. Məsələn, bizim dilimizin əzbəri bir şeir var idi ki, durmuşam Arazın bu tayında mən can qardaş deyirəm, o da can deyir. Ey zaman, sorğuma cavab ver, nədən səsim yetən yerə əlim yetmir. Yəni, biz bu ruhda böyüdük. Biz Araz deyə, hətta mən yadımdadır, bir dostuma xahiş eləmişdim, oradan Arazdan bir tikanlı məftil qırıb gətmişdi, onu da asmışdım otağımdan. Ki, hər gün görəm onu, güzgün üstə tikanlı məftil fıran, güzgün üstə bir Təbrizim yazmışdım məsələn. Bu ilə o mənəvi dəyərlər sisteminin bir epizodudur. Bir epizodudur. Yəni, biz o ruhda böyümüşük. Hətta üzr istəyirəm, oğlumun adını da Təbriz qoymuşam. Yəni, o sevgi ilə, o ruhla yəni. Amma bu gün varmı? Çox təəssüf ki, yoxdur. Çox təəssüf ki, yoxdur və bu proqramımız təbii ki, tədrislə bağlıdır. Ancaq mən günahın 99%-ni təhsildə görürəm. Bu gün, deyək ki, uşaq o cəmiyyətə yararı olacaq. Uşaq gənc orada yetişir. Oradan çıxır artıq universitetə, oradan cəmiyyətə filan. Onlar yerində döyür. Çox təəssüflər olsun. Onun yerində bu problemlərimiz var. Amma bir məsələ var, mən üzr istəyirəm. Mən bu fikirlə razılaşmayacam ki, ziyalı qorxur fikrin demir. O qorxursa, o cəmiyyətin taliyyə yüklü məsələsində münasibət bildirmirsə, deməli, bu ziyalılıq funksiyasından çıxıbdır. Bu artıq ziyalı deyil. Və Yaşın müəllim, istəyərdim, elə Nəvai müəllimə ünvanladığım sualı siz də cavablandırasınız. Ziyalı kimi ölmək dərdi məsələsi. Mən özüm də o suala istəyirdim, mən də münasibət bildirim. Nəvai müəllim çox maraqlı bir məqama toxundu ki, deyir ki, soruşur ki, bu şair sənin dostundur, bunun şəkilini çəkmişsən. Belə bir epizodla mən də rastlaşmışam. Qardaşım oğlunun adını Oğuz qoymuşdu. Bu uşaq körpə olanda aparır həkimə. Həkim təbii ki, yazırda reseptin başına uşağın adını. Deyir, adını Oğuz, deyir, siz Oğuzdansınız. Həkim soruşur, ha, indi söhbə ziyalıdan girir. Təbii ki, həkim də bir ziyalı daxil əslində. Olmalıdır. Olmalıdır, hə. Deyir, siz Oğuzdansınız. Deyir, yox, biz Oğuzdan deyilik. Bəs şuan adını niyə Oğuz qoymuşsunuz? Deyir ki, Türkiyədə. Türkiyədən gəlmişsiniz. İndi qayıdır bu cür soruşur. Yəni, görün, məsələ hansı səviyyədədir, hansı yerdədir və ziyalı kimi ölmək problemi ki var. Ziyalı kimi yaşaya bilirik ki, hələ ölədə bilək. Bax, məsələnin bu tərəfi buradadır. Əslinə qalsa, Məmməd Aslanın bir şeiri var. Deyir, içində olmağa vaxtım qalmadı, içində ölməyə öy verin mənə. Yəni, ziyalı hələ öz həyat tərzini necə yaşayır? Görək, ziyalı yaxşı yaşayırmı? Yoxsa ziyalı olmayan, bizim məsələn o dərs keçəndə hərf örgədə bilmədiklərimiz mi yaxşı yaşayır? Bir qədər kapitalizmin də özünün amansız qaydaları var. Kapitalizmin də amansız qaydaları var.
qaydaları var ki, bəzən ziyalı kapitalizmdə yaxşı yaşaya bilmir. Amma niyə ki, biz bütün dünya ölkələri təcrübəsi var. Dünyada yaşayan bir yazıcı heç arada işləməsə belə, öz kitablarının satışı ilə kifayət qədər yüksək məbləğlər qazana bilir. Kifayət qədər. Amma indi ziyalını bu yaşatmağın da tərəfləri budur da. Azərbaycanda kitab sərgiləri keçirilir. Mən demək olar ki, bütün nəşriyyatlarla, bütün nəşriyyatlarda dostlarım, tanışlarım var da, ədəbiyyat adamlarının hamısı ilə əlaqələrim var. Həmişə deyirəm, mən bunu təkcə burada demirəm, insanlarla, həmkarlarımızla, Azərbaycan dili ədəbiyyat müəllimləri ilə bir yerdə olanda da söyləyirəm. Qardaş, niyə getmirsiniz kitab sərgisinə? Maddi imkan kitab almağa çatmır cavabı verilir. Amma yaxşı, maddi imkan hələ indi deyək ki, hər şey internet üzərindən görmək olur. Maddi imkan necə, tutaq ki, hansısa bir hoqqa çıxartdığının kasetin almağa, maddi onun konsertinə getməyə. Onun konsertinə pul verib getməyə maddi imkan çatırdı, kitab almağa maddi imkanı çatmır. Yəni, ayda adam maaşından 7-8 manatdır, 5 manatdır da kitab. Bu, mütaliyyəsizlik də problemdir. Ziyalını öldürən, cəmiyyətdir. Ziyalı olan münasibətidir. Ziyalını yaşadan da cəmiyyətdir, ziyalını öldürən də cəmiyyətdir. Bugün cəmiyyət kimlərin dalınca gedir, kimlərə inanır. Amma bir sual da var ki, bax, cəmiyyət niyə ziyalıya inanmır? Bəlkə bu bilərəkdən hansısa təbliğatın nəticəsində ziyalı gözdən salındı ki, ziyalı cəmiyyətin gözündən salındı ki, cəmiyyət cahilləşsin. Bəlkə bunu düşünən başlar var, bəlkə bunu eləyən konkret insanlar var, konkret təşkilatlar var ki, məsələn, ziyalını cəmiyyətin gözündən, insanların gözündən sayırlar. Bir ziyalının ad günün təbrik edirsən, bir şairin, yazıçının olsun, xalq şairi olsun, xalq rəssamı, altdan heç onun bir cümləsini oxumayan adamların yağdırmadığı söyüş qalmır ki, bu filan kəsdir, bu peşman kəsdir, bu belə deyidir, belə eləyib. Yəni, hansısa kontekstdən çıxmış bir fikrini oxuyurlar bir ziyalının. O ziyalının gedib bir əsərini oxumayan başlayır o ziyalının haqqında ağzına gələni danışmağa. Üz istəyirəm, bir əlavə olaraq, bu kapitalizmdən söhbət düşdü. Bu, Sovet hökuməti dağılandan sonra təbii ki, indi keçid dövrünü yaşayırıq da belə deyə, çox təəssüf ki, uzun çəkdi, hələ də çəkir. Yəni, biz o ayrılanda artıq biz kapitalizmin əgər yaxşı cəhəti varsa, ki, mən ona inanmıram ki, o yaxşı cəhəti var, biz ən pislərini seçdik. Ən pislərini. Dediyim kimi, döyüş filmidir, nə biləm, bərbəzəhli reklamlardır, filandır. Biz bunları seçdik. Bugün ziyalı kimi qalmaq çox çətindir, yaşamaq çox çətindir. Yəni, çox bu iqtisadi durum filan çox ağırdır. Ona görə hər adam bugün bu olduğu mövqeyi də saxlaya bilmir. Saxlamaq çox çətindir. Təkcə mən şairləri deməyim, elə rəssamları da deyim Sovet dönəmində. Sərgilər təşkil olunardı, əsərlər alınardı dövlət tərəfindən və yaxud deyək ki, məsələn, dövlət sifarişi var idi. Hansısa müəssisə 20 dənə mənzərə lazım misal üçün, hansı ki, o vaxt eləmişik. Mən təkrar gedib bir də istəyəndə ki, mən sifariş bir də istəyəndə deyirdi, yox, sən keçin dəvə götürdün, indi filan kəsin növbəsidir, indi filan rəssam götürməlidir, o da məbləğ də 20.000, 30.000, 40.000 belə pullar. Yəni, ədalət prinsipi gözlənilir. Ədalət prinsipi gözlənilirdi. Nəbəmən, vurguladığınız sosial-iqtisadi problemlərin, ziyalıların həyatına yansıması məsələsi. Amma eşəməlim, biz 19-cu əsrin ikinci yarısı, 20-ci əsrin əvvəllərinə diqqət yetirsək, Çar Rusiyasının o, belə deyək, sərt qaydalarının tətbiq olunduğu bir vaxta baxmayaraq ki, bizim ziyalılarımızın kifayət qədər maddi, sosial problemlər vardır. İstər Axundzadənin, istər Haqverdiyevin, istərsə Cəlil Məmmədquluzadənin, Sabirin, çox sadalaya bilər bu adı. Amma necə oldu ki, onlar ictimai fikirə təsir göstərə bildilər? Onlar o zaman ictimai fikrin formalaşması üçün o ziyalı mövqeylərini ortaya qoydular və cəmiyyəti o zaman o uçurumun başından geriyə qaytara bildilər. Amma bizim bugün kifayət qədər imkanlarımız olduğu halda, hətta sosial-iqtisadi imkanların o dövrdəkindən qat-qat üstün olduğu halda, bizim ziyalılarımızın cəmiyyətdə təsir mövqələri demək olar ki, sıfıra bərabərdir. Deməli, 19-cu əsr Azərbaycan ziyalı mühitinin formalaşmasında çox mühüm bir dövrdür. Azərbaycanda yeni düşüncə tərzi yarandı 19-cu əsrdə. Burada
Azərbaycanın Rusiya və İran arasında bölünməsi təbii ki, tariximizin böyük bir ləkəsidir. Böyük bir ləkəsidir. Kaş bu tarixi proses olmayaydı, Azərbaycanın nə İran tərəfdə qalan bir hissəsi olmayaydı, nə də bu tərəf Rusiyanın olmayaydı. Elə həmin dövrdə müstəqilləşəydi 19-cu əsrdə. Mən inanıram ki, onda daha böyük bir ziyalı elmi, dünyəvi elmləri tədrisi ilə məşğul olan daha böyük ziyalılar ola bilərdi. Amma etiraf eləməliyik ki, Azərbaycanın Rusiya tərəfində qalan hissəsində imkanlı adamlar uşaqlarını Peterburqda oxutdular, Moskvada oxutdular və eyni zamanda oradakı teatr mühiti, oradakı musiqi mühiti, opera mühiti Azərbaycana yansıdı və Azərbaycanda təsadüfi deyil ki, Şərqdə ilk qəzet Azərbaycanda çıxdı. Şərqdə ilk teatr Azərbaycanda yarandı. Şərqdə ilk opera Azərbaycanda bəstələndi. Dram əsəri, dram janrı gəldi ədəbiyyatımıza, hekayə janrı gəldi, roman janrı gəldi. Hansı ki, klassik ədəbiyyatımızda bunlar yox idi. Klassik ədəbiyyatımızda konkret qəzəl idi, məsnəvi idi. Yəni, bildiyimiz klassik janrlarıdır. Bir də aşıq ədəbiyyat şeirinin janrları idi. 19-cu əsr ədəbiyyatımıza çox mühüm töhfələr verdi. Adın çəkdiyiniz sənətkarlar, mən təkrar çəkmək istəmirəm. Və insanlar üçün bu məsələ bir qədər təzə idi. Yəni, bugün biz hesab edirik ki, onlar üçün çox yaxşı bir şərait yaranmışdı, onlar bunu deyə bilirdilər. Yox, biz bugün ona qayıdıb onu kəşf edirik, yaxında o öz yaşadığı dövrdə nə günə qoyurdular, daş deyirdilər, Seyid Əzim Şirvanını məhciddə basalağa salıb öldürdülər ayaqlarının altında. Yəni, onlar özləri bizdən də böyük əziyyətlər çəkiblər və ancaq onların yazdıqları bugün qalıbdır. Bu məsələdə bəlkə də bugün də, bugünkü ziyalı onun yazdığı da 100 ildən sonra deyiləcək ki, gör o dövrdə ziyalılar nəyi deyirmiş. Amma bugün öz dövrlərində onların da səsini eşidən az olub. Bizim dövrümüzdə bizim də həmin Fatma Tükəzbanlar bugün də var. Həmin Novruzəlilər yaşamadılar, onlar usanmadılar o boyda təzyiqlərə rəğmən. Həmin Novruzəlilər bugün də var, həmin Qurbanəli bəylər bugün də var, Şeyx Nəsrullahlar bugün də var. Yəni, bütün bu obrazlar, bu personajlar bugün də həyatda qarşımıza çıxır. Və bu məsələdə Azərbaycanda bu müəyyən qədər xalqı ayıltmaq və uçurumun kənarından dediyiniz kimi xilas etmək məsələsində Molla Nəsrəddin jurnalının çox böyük rolu oldu. Və həmin dövrdə Həyat və Füyuzat qəzetləri bir başqa ziyalı mühiti yetişdirirdi. Molla Nəsrəddin isə xalqın başa düşdüyü dildə xalqı ayıldırdı. Türkiyədə təhsil alıb gələn Əli bəy Hüseynzadənin başçılıq elədiyi tamam fərqli bir ideologiyaydı. Orada daha çox savadlı adamlar oxuyurdular Həyatı, Füyuzatı. Molla Nəsrəddini isə xalq oxuyurdu. Hərif tanımayanlar, həm şəkillər maraqlıydı, karikaturalar, həm gülüş doğururdu. Hərif tanımayanlar belə yığışırdı, tutaq ki, 5-10 adam bir dənə oxuya bilənin başına və Molla Nəsrəddini oxudub dinləyirdilər. Bu da xeyli ayıldırdı insanları. İndi, məsələn, qəzet ilə, jurnalla təəssüf ki, bunları eləmək olmur. Amma kaş mətbuat, kağız mətbuat bugün də əvvəlki gücündə qalaydı. Bugün isə bunu televiziya əvəz eləyir, bunu internet əvəz eləyir, YouTube əvəz eləyir, sosial şəbəkələr əvəz eləyir ki, burada da artıq bir kütləvilik var, burada da hər dəfə, hər məqamda ziyalı döyük oradakının hamısı. Hələ özünə bir YouTube kanalı da aça bilir, ağlına gələni danışır orada, hələ bu TikTok deyilən biri var, təsbih kimi də belə çevirirsən, gedir. Tam mənasız söhbətlər orada eləyirlər. Hərə öz üçün bir jurnalist olub, hərə öz üçün bir operator olub, bir rejissor olub, ağlına gələni çəkirlər, paylaşırlar. Yəni, indiki dövrdə, tutaq ki, o dövrdə bir neçə mətbuat orqanının adını çəkə bilirik ki, bunlar xalqı ayıltmağa xidmət edirdi. İndiki dövrdə, bayaq dediyim kimi, informasiya ixrac eləyən, informasiya istehsal eləyən, o qədər
deyək ki, geniş bir genişlik var ki, hər istədiyi məsələni ixrac eləyə bilir cəmiyyətə. Bax, bu da artıq çətinləşdirir məsələni, daha çox çətinləşdirir. Yəni, sən nəyi çəkirsən, onu bölkə də yüz minlərlə tamaşaçı olur. Bir dəfə maraqlı bir şeyə mən YouTube-da rast gəldim. Azərbaycandan xaricdə oxuyan bir tələbə Rəşid Behbudovun oxuduğu mahnını bir xarici tələbə yoldaşına göstərib ki, gör bizim nə gözəl müğənnimiz var. Bu, təbii ki, Rəşid Behbudov da musiqinin o klassik tərəfini, yenə deyirəm, o kütlənin anladığı tərəfini, yox, daha ciddi tərəfini ifa edən bir müğənni idi. Onun tələbə yoldaşı baxıb deyib, sizin bu gözəllikdə bir müğənniniz var. Amma baxış sayına baxıb ki, Rəşid Behbudovun ifasına baxış sayı çox aşağıdır. Buna təəssüf deyək, yox, yanətər. Bu gün bizim Azərbaycan ziyalıların, deyək ki, yazarlar olsun, rəssamlar olsun, bunların adlarını bir sadalayaq. Həmən kim yada gəlir? Məsələn, Səmət Vurğun, Süleyman Rəhəmov, Nəbilim Mert Hüseyin, filan, Mikail Abdullayev, Tarih Salahov, Toğrul, Səttar. Bunlar da Sovet dönemində yetişən ziyalılarımız idi bizim. Sovet dönemində. Və bugün, mən bəzən yoldaşların söhbətlərinə deyirəm ki, bugün Azərbaycanın hətta bu müstəqilliyin yükünü çiyinində daşıyan adamlar da Sovet tərbiyəsi görmüş adamlardır. Bugün, deyək ki, məsələn, Michael Jackson'dan ötürü özünü asan, özünü kəsən, doğrayan o şey, onu sevən, nə deyirlər ona? Fanatlar. Fanat. Ondan ötürü görəsən, sərhəd məfhumu varmı? Sınır, bayraq məfhumu varmı? O yetər ki, Michael Jackson yazın Bakı. Yəni, sonra o ziyalılar dal arxasından gedəcək deyək ki, məsələn, Rəşid Behbudovun adını çəkdi Şənbəy. Bugün, nə bilim, daha çəkməyim ki, şey olmasın. Onların arxasından kim gedə bilər? Onları ən uzağı deyək ki, nə qədər həyatda var, kimsə adını çəkə bilər bəlkə. Amma öləndən sonra bunları xatırı yazadan varmı? Yenə həyatda qalan Rəşid Behbudov qalacaq. Yenə Tofiq Qulyayev, yenə nə bilim, Mikail Abdullayev, yenə Tahir Salahov. Bu gün o yoxdur. Çünki mən sözümün əvvəl dediyim kimi, ona min bir şərait, təəssüf ki, azdır, yoxdur. Təhsili bəyək vurğuladınız, elə yadımdakən deyim, doğrudan da təhsildə yetişməlidir, formalaşmalıdır. Bax, 44 günlük müharibə göstərdi ki, biz təhsildə uzun müddətdir Xocalını, 20 yanvarı, rayonların işğalını unutmağa qoymadıq o tədbirləri keçirə-keçirə və yaxşı bir vətənpərvər gənclik yetişdi. O qədər də pessimist yanaşmayaq məsələyə. Çünki elə o gedib döyüşən oğlanlar o gənclərdir. Amma indi bugün düzdür, o mövzu deyil, ziyalı mövzusudur. Təhsildən nədir problem? Əgər ədəbiyyat müəllimi həmin o dini şəriyyətin, təriqətin, o xurafatın təsirinə düşübsə, o girib o Sabiri necə sevdirə biləcək? O Mirzə Fətəlaxın Sadəni necə sevdirə biləcək? Əksinə girib deyir ki, bunlar düşməndir. İslamın düşmənidir. Hə, bunlar İslamın düşmənidirlər. Bu problem burdadır. O da gənclərin məhz o savadsızlığından, cahilliyindən əmələ gələn şeydir təbii ki. Çünki o cərəyan, hansısa cərəyan arxasından gedən gənc, çünki özü Quran oxumur. Quranı oxuyan adam bilir, başa düşənli adam bilir ki, Quran nədir, nə kitabıdır. Amma hansı ki, oxumur. Artıq o müəyyən şayələrin, nağılların arxasından gedir, çünki o hadisələrdən xoşu gəlir. Danışılan nağıldan xoşu gəlir və başlayır ona tərəf getməyə. Nəvay müəllim, bir də ziyalılıq mövqeyinin bir detalı da nə ilə bağlıdır? Cəmiyyətimizdə bizim uzun illər genetik kodlarımızda daşıdığımız mənəvi dəyərlər toplusu var, mənəvi dəyərlər sistemi var. Və bu gündə bizim o mənəvi dəyərlərimizdən uzaq düşmə hallarımız var. Eyni zamanda bizim artıq itirilməkdə olan ənənələrimiz var. Biz bunu xüsusən də Novruz bayramı ənənələrinin üzərində də görürük. Çünki buna bizim ziyalılarımızın da bir münasibəti olmalıdır və bildiyim qədər də siz bu itmiş və itirilməkdə olan ənənələrə özünüzün bir baxışınızı ortaya qoymuşsunuz. Buyurun. Təbii ki, Novruz bayramı bizim bir millət kimi, yəni türkçülükdən deyək belə, millət kimi varlığımızı sübut edən bir bayramımızdır. Bunu heç kim inkar edə bilməz. Nə alimi, nə dindarı, nə siyasətçisi. Və çox təəssüflər olsun ki, artıq Novruz da öz qüvvəsini itirir yavaş-yavaş.
öz dəyərini itirir. Artıq kriteriyalar dəyişir. Çünki bizim, bayaq dedim ki, bizim gördüyümüz zamanlarda keçirilən Noruz tam bambaşqa idi. Deyək ki, zurnaçılar gələrdi, nə bilim, kəndirbazlar gələrdi. Yəni, əhalinin bir içində bir ruh var idi, bir sevgi, bayram şənliyi sevgisi var idi. Adamlar bunu öz həyatlarında, yəni hər qapıda deyək ki, hiss olunurdu, hər evdə hiss olunurdu. Bugün çox təəssüflər olsun ki, deyək ki, həmin kəndə gedirsən, kənd bayram günlərində bomboş, səs yox, küy yox. Və şairlərdən çox üzr istəyirəm, mən bir risk elədim, Eşən Bey, çox üzr istəyirəm, risk elədim bir şeir, bir cızma qar elədim, bəzi şeylər yadımda qalsa, elə ki, Noruzun sədası gəldi, hamı sevinərdi bir ay qabaqdan. Çərşənbə tonqalı yandırmaq üçün hazırlıq görərdik sabah o başdan. Uşaqlar yatmırdıq biz. Səhər tezdən dururduq ki, ot hazırlayaq, odun hazırlayaq, axşama nə bilim, yandırmaq üçün falan. Hazırlığımızı gördük, axşam nədir, tonqal yandıraq. Bugün çox təəssüf yoxdur, çox təəssüf. O da insanların, belə deyim, məsələn, bir kənin ortasında hər evindən bir xalça gətirərdi, bir stol gətirərdi falan, bir ortalıq dolardı adamlarla və gecə də o xalça palaz orada qalırdı, hamı yerdə yatmaq, sabah bayram davam edirdi. Orada nə oğurluq kimisə ağılına gələrdi, nəsə kimsə fikirləşməzdi ki, mənim xalçamı oğrayarlar falan. Yəni, bu çox təəssüf ki, bugün artıq o negativ hallar başlamaqdadır. Və bizim çox o mənəvi dəyərlər sistemimizə çox ciddi zərbələr vurur. Hətta şəhərdə belə bir yerdə var ki, nə gözəl vaxtlardır, o vaxtlar Allah, adamlar gülərüz, gözü tox idi. Necə mehribandı qonşular onda, qonşu arasında çəpər yox idi. Yəni, çəpər yox idi adamlar, o qədər mehribandı. Birinin evinə köçmək üçün, o birisinin qapısından keçib gedirdi. İndi qonşuların arasında hündürlüyü 4 metr betondan ibarət olan hasarlar. Qafı da bağlı, hətta onda deyim ki, evi də boş. Ev də boş. Yaşan müəllim, həm də artıq proqramımızda sona yaxınlaşmaq üzrə, amma mən istəyədim bir detala da biz diqqət yetirək. Ziyalı həmişə, necə deyərlər, bir vasitəçi funksiyasını yerinə yetirir. Ziyalı həmişə özünkülərlə yadlar arasında bir körpü funksiyasını yerinə yetirir. Eyni zamanda yaranan tarixlər arasında bir vasitəçi olur. Çünki ziyalı özündən əvvəlki, özünün yaşadığı dövr və özündən sonraki dövrləri bir-birindən çox yaxşı mənada əlaqələndirməyi bacarmalıdır. Yəni, o ziyalılığı necə deyəli, özündə əks etdirən kriteriyalardan biri də budur. Çünki ziyalı cəmiyyətin düşünən beynidir. Ziyalı cəmiyyətin mövcud problemlərini çatdıra biləcək bir güzgüdür. Bu nöqteyi nəzərdən ziyalıların vasitəçilik missiyasına istəyərdim bir diqqət yetirək. Vasitəçilik missiyası deyəndə təbii ki, o tarixi körpüləri, dünənlə bugünün arası və eyni zamanda bizim cəmiyyətin dünyanın başqa dəyərlərinə inteqrasiyası planı yəqin ki, nəzərdə tutursunuz. Əslində ziyalının missiyası budur. Ziyalı həmin xalqın dəyərlərini itməyə qoymamalıdır. Çünki dəyərlər olmadan o xalq bir millət kimi yetişə bilməz, formalaşa bilməz. Öz dəyərlərini, fundamentini, kökünü itirmək çox pisdir. Bax, adət-ənənələrdən söhbət getdi. Adət-ənənələrimiz bugün də tutaq ki, Noruz bayramı hətta rəsmi şəkildə keçirilir. Ancaq o adət-ənənələrin elə bil ki, maketi qalıbdır. Adət-ənənələrin özünün, Nəvai müəllim də dediyi kimi, səmimi həyat tərzimiz kimi qalmayıb o adət-ənənə. Əvvəl o adət-ənənə bizim həyat tərzimiz idi. İndi can dərdi yola verməkdir. İndi simvolik bir maket kimi qalıbdır. Elə bil ki, məktəblərdə tutaq ki, o kosa, keçəl, gəlir, o bayram hamısında eyni cür. Simvolik olaraq orada bir yumurta döyüşdürmək də olur, şəkil çəkmək xatirinə. Amma bu belə keçmirdi axı. Bu elə bil insanların həyat tərzi kimi, insanlar içdən yaşayırdılar bu adət-ənənəni. Bax, onun sadəcə simvollarının qalması elə itməsi deməkdir. Çünki bir var bir ümumişlək bir əşya ola, ümumişlək söz ola, bir də var ki, muzey eksponatı və yaxud da arxaik söz, yəni bu ümumiləşməni, bu müqayisəni aparım da. Elə bil ki, adət-ənənələrimiz muzey eksponatı kimi qalıbdır. Biz ona sadəcə belə muzeydə baxırmış kimi baxırıq.
olarak evde onu koyuruq, o bayramlarda ki simbolik olarak bu olsun. Hayat tərzimizden çıkıp hayat tərzimizi artık çevirə bilmirik. Bir de var, dünyevi değerlere doğru ziyalı xalqı aparmalıdır. Çünkü ziyalı dünyanın başka yerlerinde, tutaq ki, qərb ölkələrində hansı değerler var, hansı elm ne derecede inkişaf edilir. Bazı ziyalı bunu da təbliğ eləməlidir ki, insanlar elm dalınca geçsinler. Çünkü görürük ki, yani dünyanı xilas edilen elmdir də. Elm olmadıqda heç nə mümkün deyil. Yani kiməsə dua oxumağından onun xəstəliyi sağalmır. Yaxud da hansısa problem həll olunmur. Elmin inkişafına baxın ki, əllərində planşet tapırdılar hansı uçqunun altında insan qalıbdı. İstili ilə hiss eləyirdilər bunu, görüntü ilə hiss eləyirdilər, planşet ilə hiss eləyirdilər. Elm xilas eləyirdi. Da insanları, məsələn, o zəlzələdə o deyək ki, o dağıntılar altında qalan insanları da xilas eləyən elmidir. Fiziki gücü ona imkanı çata bilməzdi. Ona görə də ziyalının əsas missiyası elmləndirməkdir, marifləndirməkdir və həm də haqqı deməkdir. Görünməyən tərəflərə işıq tutmaqdır. Söhbət ondan getmir ki, təkcə xalqı tərifləyəsən ki, bizim xalqımız böyük xalqdır. Elə bayaq adın çəkdiyimiz Mirzə Cəlil də, Sabir də bu xalqı da kifayət qədər tənqid edirlər. Bunun özünü də özünə bir tənqid eləmək lazımdır. Tərifləməklə olmur, nə də nəsihət verməklə olmur. Mirzə Fətəli Axundzadə deyirdi ki, İran əhli yüzillərdir ki, Sədi ilə Hafizin nəsihətlərinə qulaq asır. Ancaq İranda zülm və istibdad günü-gündən artır. İnsanlar onlara nəsihət verməklə yox, onları tənqid eləməklə onları ayıltmaq olur. Və elə yumorun, satiranın, komediyanın əhəmiyyətindən danışarkən bunu deyirdi Mirzə Fətəli Axundzadə. İnsanları, sən eybi yox, xalqdır, ən doğmandır, yaxınındır, onun da səhvini tənqid elə, onun da səhvinə gül, qoy bir dəfə qızarsın və bir də o səhvi təkrar eləməsin. Və ziyalının bir mövqeyi də budur. Sonda qısaca olaraq hər ikinizə bir sual ünvanlayacağım və bu cavab çox maraqlıdır. Mənim üçün də maraqlı olar, tamaşaçılar üçün də. Azərbaycanda ziyalı problemi var mı? Var. Yaşın məlim. Bəli, çox ciddi problemlərdən. Çox ciddi problemdir həm də. Var problem, ziyalı problemi. Ona da təəssüf hissi keçirmək lazımdır, təbii ki. Çox sağ olun, Nəvai müəllim, çox sağ olun, Yaşan müəllim, vaxt ayırdınız və düşünürəm ki, bugün əslində bizim media camiyəsində müzakirə olunmayan və çox az yanaşılan bir mövzunu müzakirə edir. Çünki cəmiyyətimizin sözün həqiqi mənasında bu qəbildən olan məsələlərə münasibəti çox vacibdir və biz bu münasibətlərin hər birisini ümumi dəyərlər sistemimizin üzərindən ortaya qoymalıq. Ziyalılıq məsələsində biz yanaşdaq görərik ki, ziyalılıq əslində və ziyalı olmaq mənəvi statusdur. Bu nə heç bir vəzifə ilə, nə elmi titulla, nə hansısa bir maddi imkanlarla ölçülmür. Ziyalı, bir daha vurğulayıram, mənəvi statusdur. Bu mənəvi statusa malik olan insanlarımızın sayı nə qədər çox olsa, bizim cəmiyyətimiz problemlərdən bir o qədər xali olacaq, problemlərimiz bir o qədər azalacaq. Bəli, bugün biz cəmiyyətimizdə ümumilikdə milli şuurun formalaşması üçün, ictimai fikrin formalaşması üçün mütləq ziyalılarımızın mövqeyinə ehtiyac duyuruq. Və bugün Azərbaycan ziyalısı sözün həqiqi mənasında heç bir problemdən çəkinmədən ümumilikdə cəmiyyətin mövcud dəyərlər sistemini formalaşdırmalıdır. Ziyalı hər zaman öz mövqeyini ortaya qoymalıdır. Ziyalı hər zaman milli, mənəvi dəyərlər sistemimizin qorunması üçün özünün iradəsini mütləq şəkildə cəmiyyətə təqdim eləməlidir. Ziyalılar həm də bizim milli dəyərlərimizin daşıyıcısı olan insanlardır. O baxımdan da biz ziyalılarımıza olan münasibətimizi də mütləq elə bir formada təqdim eləməliyik ki, bugün ziyalının cəmiyyətdəki mövqeyi, ziyalının cəmiyyətdəki statusu həqiqi mənada ən üst səviyyədə olsun. Bəli, bugün nə yazıq ki, bizim cəmiyyətimizdə ziyalılara olan münasibət qane edici səviyyədə deyil. Nə yazıq ki, bugün bizim cəmiyyətimizdə ziyalıların mövqeyi ilə hesablaşmayan kəsimlər var. Amma ən ağır vəziyyətə rəğmən, ən çətin maddi sosial sıxıntılara rəğmən Azərbaycan ziyalısı tarixən də ayaqda durmağı bacarıbdır. Azərbaycan ziyalısı hər zaman cəmiyyətin taleyi yüklü məsələlərinə münasibət bildiribdir, o problemlərin həlli üçün fikir birliyi nümayiş etdiribdir. Bugün də bizim cəmiyyətimizin mənəvi dəyərlər baxımından formalaşması, eyni zamanda vətənpərvərlik dəyərlərinin formalaşması, insani dəyərlərin formalaşması, bəşəri dəyərlərin formalaşması üçün ziyalı dəstəyinə, ziyalı mövqeyinə ehtiyacı var.
gəlin ziyalılarımızı qoruyaq, gəlin ziyalılarımızın ümumilikdəki cəmiyyətdəki mövqeyinə öz dəstəyimizi nümayiş etdirək. Onlar qaranlıq qalan, cəmiyyətimiz üçün açıq olmayan, cəmiyyətimiz üçün qaranlıq təsiri bağışlayan istiqamətlərə işıq salmağı bacaran insanlardır. Ziyalı, işıqlı insandır. Gəlin bu işıqlı insanlarımızı qoruyaq və cəmiyyət olaraq hər zaman yaxşı mənada onların ardınca gedək. Nə yazıq ki, bizdə bir mənfi tendensiya formalaşıbdır. Kiminsə ardınca getmək deyəndə ona siyasi don geyindirirlər. Amma cəmiyyətin ümumilikdə dəyərlər toplusunun idarə olunmasında, o dəyərlər toplusunun qorunmasında və cəmiyyətin mənəvi baxımından o kamilliyinin formalaşmasında ziyalı mövqeyi hər zaman öndə olubdur. Bizə ayrılan vaxt sona çatdı. Növbət proqramlarda görüşmək ümidi ilə sağlıqla qalın.